hazırda Kanal 13-ün Facebook səhifəsi ilə günün sonu verilişinin növbəti yayını efirdədir. Biz bu veriliş bitdikdən sonra bunun kanalımızın YouTube hesabında da bu verilişə baxa bilərsiniz. Bu günlərin biz Oyan Hərəkatının idarə heyətinin üzvü Nahid Cəfərovla müxalifət daxili məsələləri müzakirə edəcəyik. Yəni son zamanlar biraz müxalifət daxilində ziddiyyətlər yaranıb və bunun da Nahid Cəfərovun yazdığı status və son zamanlar sərgilədiyi mövqe gətirib buna çıxarıb. Nahid bəy ilə ilk öncə ondan başlayaq. Yəni nə baş verdi, nə oldu ki, son 2 gündə demək olar ki, sosial şəbəkələrdə sizə qarşı şərhlər yazılır, sizin mövqeyinizə qarşı insanlar şərh bildirir, münasibət bildirir. Yəni bunun səbəbi nədir? Bəy, olar ki, mən danışanda mikrofonu taxım. Siz mənə sual verəndə sadəcə işarə edərsiniz, mən mikrofonu çıxardaram. Çünki mən mikrofonu taxsam Hə, sizə necə münasibdir? Mən sual verəndə mən işarə eləyəcəm sizə. olur. Bir daha salamlayıram həm sizi, həm də Xəyal bəy sizi, həm də bütün Azərbaycanı salamlayıram. Mənim mövqeyim, mən deyərdim, birdən-birə bu cür formalaşmayıb. Mən ilk dəfə müxalifətə qatılanda mənim mövqeyim həmişə bu cür olub ki, biz bu gün Azərbaycanda Azərbaycanın əsas problemi İlham Əliyev deyil. Azərbaycanın İlham Əliyev nəticədir. Yəni İlham Əliyev siyasətə qarışmayan xalqın törətdiyi, ortaya çıxartdığı bir diktatordur. Bu gün Azərbaycanda problemin kökündə durur xalqın siyasətə qarışmaması. Budur səbəb. Biz səbəbi saxlamışıq bir kənarda. Biz başlayırıq nəticə ilə mübarizə aparmağa və nəticə səbəb orada durduqca nəticə ilə mübarizə aparmağın heç bir mənası yoxdur və biz ömrümüzü bu nəticə ilə mübarizəyə sərf etməli olarıq. Çünki bunu doğuran, bu diktatoru yaradan, formalaşdıran səbəb hər zaman ordadır və orada da olacaq. Biz burada toxunmasaq da. Mənim cəbhəyə qarşı münasibətimə çox adamlar bunu indi bu cür bilir. Cəbhəyə qarşı münasibətlərimin kökündə əslində heç bir qərəz yoxdur. Çünki mən inanıram ki, bu gün Azərbaycanı sıravi cəbhəçilər xilas etməlidir. Amma cəbhənin rəhbərliyində olan insanlar bu insanlardan daha fərqli məqsədlər üçün istifadə edirlər. Və mən inanıram ki, biz bu çəkiliş boyu, bu veriliş boyu biz buna aydınlıq gətirərik ki, nədir problemin kökündə. Bir daha mən qeyd edirəm ki, mənim hətta bir il bundan qabaq səhv etmirəmsə, Xalq Cəbhəsinin nümayəndəsi Rahim bəylə mənim Den Haq şəhərində görüşüm oldu. Soyadı yadımdan çıxdı, Azadlıq Nasir. qəzetinin rəhbəri. Onunla görüşüm oldu. Orada da bizim bu məsələlərimiz müzakirə olundu və Rahim bəy sonunda qayıtdı mənə dedi ki, sən deyərsən Əli Kərimlini siyasətdən uzaqlaşdırmağa çalışırsan. Dedim, əgər Əli Kərimli islahatlara getməsə, əgər Əli Kərimli dəyişmək məcburiyyətində qalıb dəyişikliyə getməsə, öz siyasi kariyer necə deyirlər, mübarizəsini, taktikasını dəyişməsə, Əli Kərimli istəsə də, istəməsə də gələcəkdə marginal bir qrupa çevriləcək Əli Kərimli və onun ətrafı. Çünki birinci cəbhədə olan insanlar ayılacaqlar ki, bəli, doğrudan da problemin kökü əslində başqaymış. Bu adam düz deyir və bu gün mənə yazan cəbhəçilər əslində bunu bir daha göstərir və cəbhədən o qopmalar başlaya-başlaya bu cəbhəçilər onda başa düşərlər ki, biz dəyişməliyik. Biz siyasi Pardon, mübarizə kursunu var mənim. dəyişməliyik. Buyurun. Yəni siz dediniz ki, yəni bu problemin kökü var. Alo. Bəli, buyurun, Yəni mənim soruşun. bax bir sualım belə olar. Sualı biraz da obrazlı şəkildə vermək istəyirəm. Yəni cəbhəçilərin də arqumenti budur ki, yəni Nahid Cəfərov gəldi. Biz ona çox belə deyək, yaxşı münasibət sərgilədik. O birdən-birə mövqeyi dəyişir. Yəni mən bir obrazlı bir misal çəkim. Yəni belə deyək, sanki deyək bir qəbilə var. Bu qəbilə bir insanların hüququnu tapdalayır, insanlara zülm verir, əzab verir və bu qəbiləyə qarşı bir neçə qrup mübarizə aparır. Biraz bir neçə qrup mübarizə aparır. Bu mübarizə aparanların içərisində səmimi olanlar da var. Qeyri-səmimi olanlar da var. Yəni imitasiya xarakterli. Yəni durublar əsas mübarizə aparanların yanında ki,
onlara ziyan vursunlar. Və beləcə də mübarizə davam edir. Uzun illərdir davam edir. Və birdən siz gəlirsiniz. Nahid Cəfərov gəlir, bir hərəkat qurur və bildirir ki, mən də mübarizəyə qoşulurum. Onlardır, okey, əla, gəlin siz də bir yerdən mübarizə aparaq. Və bir müddət sonra, çox qısa bir müddət sonra siz gəlirsiniz mübarizə aparan qrupa yaxınlaşırsınız. Deyirsiniz ki, bilirsiniz necədir? Siz mübarizəni doğru aparmırsınız. Sən səngəri düz qarmırsan, sən qılıncı yaxşı tutmursan, sən qalxanı belə tutmursan və beləncə şeylər başlayır. Və onlar da deyirlər ki, bizim metodumuz budur. Və sonra siz də onlara qayıdıb deyirsiniz ki, siz 15 ildir bu metodla mübarizə aparırsınız, heç bir nəticəsi yoxdur. Və onlar da sizə qayıdıb deyirlər ki, Nahid bəy, biz bu mübarizə apardığımız dövrdə kimlər ki, sizin kimi gəlib bizə yaxınlaşıb deyiblərsə ki, siz düz mübarizə aparmırsınız, siz yüzlərlə sizin kimi adam gəlib bizə yaxınlaşıb bunu deyib. Və sonra məlum olub ki, o yüzlərlə adam gəlib bizə irad tutan, bizə səhv tutan adamların hamısı sən demə proyekt olub. Yəni bu istisnasız olaraq belə olub ki, hamısının sonunda quyruğu məlum yerdən çıxıb. Yəni onların da arqumenti budur. Yəni siz deyirsiniz ki, bunlar belədir, elədir. Yəni onlar da o arqumenti əsaslanaraq deyirlər ki, yəni bu mübarizə aparırsa aparsın. Biz bunu yayındayıq. Amma indi siz düz eləmirsiniz, belə eləmirsiniz. Yəni siz ortaya bir qələbə qoyun, bir şey qoyun, ondan sonra çıxın o qrupu tənqid edin. Yəni fərqi yoxdur, müsabatı, cəhpəni, milli şuranı. Yəni siz özünüz bir ortaya bir şey qoyandan sonra tənqid edə bilərsiniz. Yəni ki, mən bunu demək istəyirəm sizə. Burada həm də apelent kimi də çıxdı. Amma indi sizə mən o təşkilatdan insanları dəvət elədim. Onlar dedilər ki, biz yəni ki, Nahid Səfərov da mübarizə aparır, qoy mübarizə aparsın. Onlar dedilər ki, yəni ki, bizim apelentimiz, bizim şeyimiz, yəni Azərbaycanı hazırki duruma gətirəndir. O partiyanın rəhbəridir, o partiyanın rəhbəri biz onlara qarşı. İndi onlar da sizə demirlər, mən deyirəm yəni ki, bu. Buyurun, əlavəniz varsa. Aha, əlbəttə. Bir daha mən qeyd edirəm ki, bu birdən-birə ortaya çıxmayıb. Yəni, mənim bu mövqeyim birdən-birə ortaya çıxmayıb. Burada problemin kökündə duran nədir? Bizim problemimiz, biz, belə deyim, kimə qarşı mübarizə aparmırıq? Biz nəyə qarşı mübarizə aparırıq? Biz İlham Əliyev şəxsiyyətinə qarşı alternativ Əli Kərimlinin şəxsiyyətini qoymamışıq ortalığa. Bugün təəssüflər olsun ki, mübarizədə bu baş verib. Və bugün İlham Əliyevə qarşı Əli Kərimliyə alternativ formalaşır. Biz İlham Əliyevə niyə qarşı niyə mübarizə aparırıq? Gəlin siyasi analizimizi biraz dərinə aparaq. Biz İlham Əliyevə qarşı niyə mübarizə aparırıq? İlham Əliyevə qarşı ona görə mübarizə aparırıq ki, İlham Əliyev bizim müdafiə etdiyimiz, uğrunda mübarizə apardığımız liberal dəyərləri tapdalayır. Liberal dəyərləri pozur. Bundan başqa bizim İlham Əliyevlə şəxsi gərəzliyimiz yoxdur ki. İlham Əliyev avtoritarizm yaradır Azərbaycanda. Bu liberal dəyərlərə ziddir. İlham Əliyev məsəl üçün büdcəni oğurluyor. Bu avtoritarizmi və liberal dəyərlərə ziddir. İlham Əliyev mən fikrimi tamamlayayım. Mən sözlə sizə eşitmirəm. Üzr istəyirəm. Mən sizə eşitmirəm. Qoy mən fikrimi tamamlayayım. İlham Əliyev məsəl üçün deyir ki, polis vasitəsilə insanlara zülm verir. Bu liberal dəyərlərə ziddir. İlham Əliyev onu tənqid edənləri ya erməni pərəs adlandırır və cibinə nəşə atdırıb həbs etdirir. Bu liberal dəyərlərə ziddir. Biz liberal dəyərləri əlimizdə rəhbər tuturuq, mübarizə aparırıq. Burada şəxsiyyət heç kimdir. Biz baxırıq ki, əslində problemin kökü müxalifətdən başlayır. Bugün müxalifət özü böhran içindədir. Müxalifət xalqı qoşmalıdır siyasi mübarizələrə. Müxalifətin özünün uğrunda mübarizə apardığı ideyalardan xəbəri yoxdur. Və müxalifət özü uğrunda mübarizə apardığı ideyalardan böhrana doğru girib müxalifət. Ən böyük müxalifət partiyası. Və İlham Əliyevin etdiyi hər bir şeyi bugün müxalifət eləyir. Bugün Xalq Cəbhəsinin vitrinində qalan insanların içində dələduz var. Mən ad da çəkə bilərəm, bununla bağlı fakt da göstərə bilərəm. Bu adamlar dələduzdurlar. Bu adamlar Avropada sənəd alveri ilə məşğuldurlar. Bu adamların, məsəl üçün, sənədləri yayılıb, səs yazıları yayılıb. Bizə dəqiq bəy, qoy, mən fikrimi tamamlayayım. Siz sualınızı verərsiniz. Bugün Əli Kərimlini tənqid edən, liberalizmin kökündə duran nədir? Liberal dəyərlərin kökündə duran nədir? Bəy, mən sizə eşitmirəm, çox çox üzr istəyirəm. Liberal, siz mənə sual verdiniz, qoy, mən sizə cavab verim. Liberal dəyərlərin kökündə duran nədir? Liberal dəyərlərin kökündə duran pluralizmdir. Liberal dəyərlərin kökündə duran tənqiddir. Liberal dəyərlərin kökündə duran
fərqli fikrə dözüm göstərməkdir. Budur liberal dəyərlərin kökündə duran. Bu dəyərlər kim tərəfindən pozulur? Bu dəyərləri müdafiə etmək uğrunda mübarizə aparan insanlar tərəfindən pozulur. Və burada biz böhranı əgər həll etməsək müxalifətdə, biz xalqı heç zaman inandıra bilmərik. Bu birisi nəyə bənzəyir? Bəy, bir dindar dinsiz bir insanı İslam'a dəvət etmək istəyir. İslam'a çağırmaq istəyir. Ona deyir ki, İslam çox gözəl dindir. İslamda axlaqsızlıq çox pis qarşılanır. İslamda başqasının qadınına pis gözdən baxmaq olmaz. Bunu deyir. Birdən onun yanından bir xanım keçir. Xanıma pis gözdən baxır və o xanıma sataşır. Həmin o insan, hansı ki inandırmaq istəyən insan, o insan inanar yoxsa inanmaz. Həmin o insanı biz xalq kimi götürək. Xalq onda inanar siyasi mübarizə yoxsa inanmaz. Bugün Azərbaycanda Əliyevlərin əsas necə deyirlər, onları saxlayan Azərbaycan xalqıdır. Azərbaycan xalqı bugün bu problemi yaradır. Xalq açıq danışmaq lazımdır xalqla. Xalq siyasətə qatılmadığı üçün Əliyev diktatura qurub və bütün Aydındır. insanlara qan uddurur. Biz problemi burdan həll etməliyik. Problem xalq isə siyasi mübarizəyə qoşulmur. Siyasi mübarizəyə niyə qoşulmur xalq? Bax, burada böhran başlayır. Bugün Əli Kərimlini bircə dəfə tənqid etdiyim üçün Əli Kərimlinin ətrafı, onun üzvləri məni separatçı adlandırdılar. Məni eyni ilə İlham Əliyevdir, ya, heç bir fərqi yoxdur. Məni separatçı adlandırdılar, məni agent adlandırdılar. Özünüz də bayaq qeyd etdiniz ki, bəs belə layihələr çox olub və belə layihələr çox olub deyə biz fikirləşirik ki, bu agent ola bilər, bu layihə ola bilər, hökumətin bir nə bilim planı ola bilər. İnsanların məntiqi var. Məntiqlə fikirləşmək lazımdır ki, bu adam nədir, alternativ nədir? Bu adam tənqid eləyir, bunun alternativi nədir? Alternativə baxın və görün alternativdə İlham Əliyevə dəstək gələ bilən, İlham Əliyevə xalqlandırıla bilən bir nüans varsa, onda siz çıxın məni tənqid eləyin. Buyurun, Öndü bəy. Keçirəm növbəti suala. Eşidirsiniz. Mən növbə siz tənqiddən danışdınız. Yəni siz belə deyək də qarşınıza məqsəd qoymusunuz. Sırf belə deyək də Azərbaycan Xalq Cəbhəsini doğru hesab eləmədiyiniz şeyləri tənqid edirsiniz. Yoxsa digər müxalifət qurumlarında da bunu şey, yəni ki, birinci sualıma cavab verin, növbəti sualı verəcəm. Yəni bütün müxalifəti tənqid edirsiniz də siz, düzdür? Bütün. Və aydın indi ikinci sual. Sualımın növbəti mərhələsində keçirəm. Müxalifət. Mənim, mənim xalq cəbhəsinin şəxsi qərəzliyim yoxdur. Əli Kərimlə şəxsi qərəzliyim yoxdur. Mənim heç kimlə şəxsi qərəzliyim yoxdur. Söhbət müxalifətdən gedir. Və müxalif necə ki hakimiyyət İlham Əliyevin deyil, xalq cəbhəsi də Əli Kərimlinin deyil. Nahid bəy, sualımın növbəti mərhələsində keçirəm. Bax, burada bir məsələ var. Yəni ki, bu hadisələr nədən başladı? Bu siz deməli Əli Kərimlini bir statusuna münasibət bildirdiniz ki, yəni bu Rusiyada baş vermiş hadisə mitingə bu münasibət bildirdiniz ki, belə-belə filan, yəni ki, o detallara getmirəm. Mən başqa bir şey demək istəyirəm. Elə həmin gün Azərbaycanda daha, belə-belə, bizim üçün daha önəmli bir hadisə baş vermişdi, müxalifət üçün daha bir önəmli hadisə baş vermişdi. Müsavat partiyası prezident seçkilərinə getmək barədə qərar vermişdi. Və bu, belə deyək, siz özünüzə... jurnalistlə dünənlərim Azərlə müsahibənizdə dediniz ki, bunu belə deyək də qəbul eləmirsiniz. Bu sizə görə doğru deyil. Yəni bu seçkinin elə bil ki leqallaşdırılması kimi sayılır. Yəni bu həqiqətən də əgər siz belə fikirləşirsinizsə və tənqid eləməlisinizsə, burada siz bu daha qlobal problem, müxalifət üçün, yəni ölkə üçün daha qlobal problemi qoymusunuz. Yəni bütün şübhələr, hər şeyi bax belə şeylərdə yanır. Yəni ki Əli Kərimli gündə bir status yazır. Yəni siz onu qoymuşsunuz, yəni ki müsavatın seçkiyə getməyiniz tənqid eləmirsiniz və götürmür Əli Kərimli. Bəy, bircə dəqiqə, müsavatın... Buyurun, buyurun. Bəy, bircə dəqiqə, qoy mən cavab verim. Birinci, qısa olaraq tez cavab verim, mənə çıxaracağım mikrofonu ki, siz sualınızı verərsiniz. Birinci, müsavatın seçkiyə getməsini tənqid etmək üçün mən onun argumentlərini bilməliyəm. Bununla bağlı, səhv etmirəmsə, müsavatda başqa müavini, Yadigar Sadıxovun bir məqaləsi var. Mən birinci o məqaləni oxumalıyam və mən bilməliyəm ki, bu qərarın arxasında nələr durur. Bəlkə mən nə isə səhv fikirləşirəm. Bəlkə doğrudan da, məsəl üçün, müsavat partiyasının doğrudan da əsaslandırılmış, mənim fərqimə varmadığım argumentləri var. Mən birinci onu oxumalıyam, onunla tanış olmalıyam, sonra mən buna reaksiya verməliyəm. Bu bir. İkinci məsələ, bugün müsavatın seçkiyə qatılmasından böyük problem dəyərlərin böhranıdır Azərbaycanda.
Bu da əsl problem. Bu da qlobal problem müxalifət. Çünki müxalifət uğrunda mübarizə apardığı dəyərlərdən xəbəri yoxdur. Müxalifət nümayəndələri adam 2000 neçə kilometr bu adam ayaqla Kərbəlaya ziyarətə gedib, qaydandan sonra bu adam götürür mənlə bağlı dezinformasiyaları tirajlayır. Daha sən Kərbəlaya niyə ziyarətə gedirdin? Əgər bu informasiyanın mənbəyindən xəbərin yoxdursa, bu informasiyanın saxta və ya düzgün olmasını bilmirsənsə, sən niyə bu informasiyanı bəs yayırsan? Budurmu sizin ədalət anlayışınız? Budurmu sizin demokratiya və liberal dəyərlər anlayışınız? Bugün Xalq Cəbhəsi Partiyası liberalizmə ən böyük zərbədir. Xalq Cəbhəsi Partiyası, onun üzvləri, onun rəhbərliyi əsasən, üzvləri yox, liberal dəyərləri Azərbaycanda məhv eləyən bir partiyadır. Və elə bir qurum yaratmışsınız ki, siz bir nəfər sizi tənqid edən kimi bütün cəbhə sanki tökülüşür həmin adamın üstünə. Mənim ailəmə qədər söydülər. Yəni mənim şəxsiyyətimə qədər, mənim bütün ailəmə qədər, mənim anama qədər. Təsəvvür eləyin siz. Yəni bu insanlar ölkəyə liberal dəyərlər gətirmək istəyirlər. Bu böhran budur. Bundan danışmaq lazımdır. Aydındır. Bax siz dediniz ki, yəni indi Müsavat Partiyasına bağlı dediniz ki, yəni siz eşidirsiniz mən hal-hazırda. Ha, yəni siz Müsavat Partiyasına bağlı dediniz ki, yəni onların konsepsiyasına baxmalıyam, nə etməliyəm? Yəni burada konsepsiyada nə ola bilər ki? Yəni siz yox, konsepsiya yox. Yəni qərar budur ki, bunlar seçkiyə gedirlər. Yəni burada siz hesab edirsiniz ki, orada yazılıb ki, Müsavat Partiyasına belə deyək də Pakistandan deyiblər ki, siz seçkiyə gedin, əgər siz seçkini sizə belə deyək saxtakarlıq olsa 100 min ordu göndərəcək sizə seçkini leqallaşdıraq və yaxud da Avropa sizə. Yəni ki, burada qərar olub ki, seçkiyə gedirik. Yəni burada başqa bir nəyə baxaraq nəyəsə qərar vermək olar. Yəni sadəcə olaraq bu artıq qərar verilib ki, partiya seçkiyə gedir. Və heç və hal-hazır ki, avtoritar rejimdə, yəni heç bir nə geriyə çəkiləcək, nə seçki komissiyalarında bir şey eləyəcək. Yəni buna münasibət, əgər siz müxalifəti təftiş edirsinizsə, buna münasibət bildirməliydiniz. Mən belə hesab edirəm. Bəli, bircə dəqiqə bir şey qeyd edeyim mən. Bilməm siz ona qaçırmısınız yoxsa yox. Mən cəbhəni tənqiddən qabaq ən birinci böhran məndə müsavatla başladı. Və mən müsavatda sənəd alıveri ilə bağlı bir məqalə çıxdı Meydan TV-də. İstəyirsiniz tapa bilərsiniz, o məqaləni oxuya bilərsiniz. Və mən o məqalədə gözümlə gördüyüm sənədlə bağlı mən yazmışdım. Ki mən bu sənədi görmüşəm gözümlə. Həmin adam mənim yanımda sənəd verən adama bu sənədi kim verib müsavatda onunla danışıb və necə pulu vermək falan hamısını mənə danışdı bu adam. Mən də gördüyüm sənəd əsasında mən məqalə yazdım. Ən böyük böhran bu gün məndə müsavatla sizdən qabaq ondan başladı. Və hətta orada da mən qeyd etdim ki, Xalq Cəbhəsi Partiyası rəhbərlik səviyyəsində bu işlərə qatılması ilə bağlı mənim heç bir məlumatım yoxdur. Amma bilirəm ki, Xalq Cəbhəsinin bəzi üzvləri və bunlara yaxın olan insanlar Avropada sənəd alveri ilə məşğul idilər. Mən bu məsələni gündəmə gətirdim və bütün Müsavat Partiyası düşdü mənim üstümə. Yəni bu məndə Xalq Cəbhəsinə qarşı məndə bir qərəz yoxdur ki. Bu gün mən deyirəm ki, bu gün mənim Xalq Cəbhəsini tənqid etməkdə əsas məqsədim odur ki, bu insanlar xilas etməlidir Azərbaycanı. Bu gün Azərbaycanı xilas edə bilən insanlar hamısı Xalq Cəbhəsindədir. Bu insanlar qəhrəmandırlar. Bu Azərbaycanın qorxmaz insanları, siyasi mübarizəyə qatılan qorxmaz insanlar bu gün Azərbaycanın sərvətidir. Təəssüflər olsun ki, Əli Kərimli bu sərvətdən düzgün istifadə edə bilmir. Budur problemin kökü və dəyərlər böhranı yaradır Azərbaycanda. Nahid bəy, eşidirsiniz məni? Bəs yəni indi müsavata gəldik. Sizcə müsavat necə? Liberal dəyərlərdə liberal dəyərlərə sayğı göstərirmi yəni ki, bu təşkilat? Bəy, problemin kökündə bu durur ki, məsəl üçün cəbhədə olan bir çox problemlər bugün müsavatda da var. Məsələn, vision problemi ki, mən keçən dəfə qeyd etdim. Yəni, Əli Kərimlinin mən nəyə görə tənqid elədim ki, Əli Kərimlinin visionu, yəni gələcəyə baxışı yoxdur. Eyni problem müsavatda da var. Və mən hələ yenə də Əli Kərimlinin bir miting, bir taktikasını bilirəm. Bu adam mitingləri taktik olaraq seçib. Pisdir, yaxşıdır, bu var. Bunu qeyd etmək lazımdır. Yəni bu adamın bir strategiyası var. Mən bu strategiyanı tənqid edirəm. Axı müsavatda bu da yoxdur. Mən müsavatın nəyini tənqid edirəm? Müsavatda heç mən bilmirəm müsavat xalqı necə təşkilatlandırmaq istəyir. Mən bilmirəm müsavat bu hakimiyyəti necə devirmək istəyir. Mən bunu bilmirəm. Və mən bilmədiyim üçün də axı geri bunu biləsən ki, bunu tənqid edəsən. Amma mən Xalq Cəbhəsində bilirəm ki, Əli Kərimli mitingləri tutub
mitinglərini devirmək istəyir hakimiyyəti, xalqı təşkilatlandırmaq istəyir. Mən də bunu tənqid edirəm. Mən Əli Kərimlinin şəxsiyyətini tənqid etmirəm ki. Əgər mən Əli Kərimlinin şəxsiyyətini tənqid etsəm, onda mən düşməliyəm hamısının üstünə, onda mənim peşəkarlığım hara getdi? Bugün müsabatım, mən müsabatın başqa müavinlərindən bir dəfə polemikam oldu Facebookda. Bir başqa müavini qayıtdı ki, yadında qalmadı kimidir. Dedi, xalq özü təşkilatlanmalıdır. Dedim, əgər bir partiyanın başqa müavini bunu bu cür düşünürsə, onda vay Azərbaycan xalqının halına. Əgər xalq özü təşkilatlanacaqsa, onda müxalifət nəyə lazımdır? Kimə lazımdır da onda müxalifət? Əgər xalq özü təşkilatlanacaqsa. Yəni, siz elə fikirləşirsiniz ki, cəhbəçilərdə elə bir fikir formalaşıb ki, mənim cəhbə ilə şəxsi qərəzliyim var. Xeyr, mənim heç kimlə şəxsi qərəzliyim yoxdur. Nahid bəy, deməli, siz bir də müsahibənizdə, dünənlərim ki, çıxışınızda bildirdiniz ki, yəni, Əli Kərimli müxalifəti yəni monopoliyaya alıb. Yəni, imkan vermir kimlərsə üzə çıxsın, kimlərsə qabağa getsin. Və bunu da belə əsaslandırırsınız ki, yəni, hal-hazırdır. Yəni ki, onun alternativi yoxdur Azərbaycanda. Amma belə deyək, yəni, mən öz baxış açımdan, yəni mənim subyektiv fikrimdir. Mən görürəm ki, yəni, İlqar Məmmədov heç də Əli Kərimlidən geri qalmır. Və hətta İlqar Məmmədov həbsdə ola belə, yəni ki, böyük nüfuza malikdir Azərbaycanda. Və İlqar Məmmədovu da hər zaman Əli Kərimlinin özü də, cəhbətçilər özü də hər zaman, belə deyək, yaxşı münasibət göstəriblər. Yəni, mən Milli Şuranın yaranan gündən keçirib bir mitinglərdə də olmuşam. Yəni, orada cəhbətçilər adam görmüşəm ki, yəni, öz qardaşı həbsdə ola, bu adam əlində İlqar Məmmədovun şəkilini tutub. Yəni, cəhbətçilərdə hər zaman normal münasibət görmüşəm. Yəni, deməyim odur ki, yəni, burada sizcə bu yeni Azərbaycanda liderlərin çıxıb-çıxmamağı cəsarətlə bağlıdır. Yəni, siz mənə razısınız. Yəni ki, insanda cəsarət lazım. Yəni, İlqar Məmmədov nəyə görə qabağa çıxdı? İlqar Məmmədov davamlı, cəsarətli, prinsipial mövqeyi qoydu ortaya, həbsdə olmasına baxmayaraq. Ona görə də oldu İlqar Məmmədov. Yəni, İlqar Məmmədov həbsə düşməmişdən qabaq, adi bir funksioner idi. Amma indi Azərbaycanda iki müxalifət liderindən birinə çevrilirdi. Bu, ona görə olub ki, İlqar Məmmədov, yenə də deyirəm, davamlı prinsipial mövqe qoydu ortaya və hər zaman da mövqeyindədir. Və burada, yəni ki, indi kim ki yeni bir müxalifət lideri olmaq istəyirsə, yəni meydan açıqdır. Kimsə ona heç kim mani olmur. Yəni, mən görməmişəm, kimsə meydana çıxsın, prinsipial mövqe göstərsin, yəni hökumətin xalq üçün yaratdığı şeyləri açıq aydın desin, İlham Əliyevi sərt formada tənqid etsin, buna qarşı kimsə olsun. Əksinə buna qarşı insanlar, həmin insana daha da belə deyək, ətrafında buna dəstək verirlər. Yəni, siz necə hesab edirsiniz? Qoy, mən bir cavab verim sizin sualınızdan. Sizin sualınızı cavab verim. Sizin sualınızı qoyun, cavab verim. İkinci, İlqar Məmmədovla bağlı qeyd etdiniz. Sizlər İlqar Məmmədovun nəyə görə siyasi liderə çevrildiyini əgər burada bu cür qeyd edirsinizsə, mən onda tam anlayıram ki, sizin liderlikdən və ümumiyyətlə mən deyərdim Azərbaycanda müxalifətdə olan bir çox insanların liderlikdən anlayışı yoxdur. İlqar Məmmədovu liderə çevirən onun həbsi deyil. Bəy, bugün həbsdə olan o qədər insan var. Niyə onlar liderə çevrilmirlər ki? İlqar Məmmədovu liderə çevirən onun gələcək olan baxışlar liderdir. İlqar Məmmədovu liderə çevirir. Bəy, mən sizə eşitmirəm, çox üzr istəyirəm. Qoy, mən fikrimi tamamlayım, sonra mən çıxardaram mikrofonu. Mən sizə eşitmirəm. İlqar Məmmədovu liderə çevirən onun dəyərləridir. İlqar Məmmədovu bugün Azərbaycanda liderə çevirən onun gələcəyə olan baxışıdır. Bugün məsəl üçün mən heç zaman realı tənqid etmirəm. Niyə realı tənqid etmirəm? Çünki bu insanlar, bəli, bu insanlar cəhbə kimi cəsarət göstərə bilmirlər, cəhbəçilər kimi. Bu insanlar bugün məsəl üçün Xalq Cəhbəsi Partiyası kimi qətiyyətli deyil. Bunu etiraf etmək lazımdır. Amma bu insanlar öz dəyərlərinə satqın çıxmırlar, öz dəyərlərini tapdalamırlar. Real hərəkatı. Bu adam qətiyyətli deyil, mən buradan Avropada oturub, bu adamı mən tənqid edə bilmərəm qətiyyətə görə. Çünki onda mənə kiminsə haqqı çatar deyər ki, sən gəl burada otur bizim yanımızda, onda sən bizi tənqid edə. Amma bu üçün, yəni mən demədim. Necə deyərlər, qətiyyət problemidir. Cəhbə ən qətiyyətli, radikal bir şeydir. Mən realı, məsələn, İlqar Məmmədovu siz bu cür təftiş edinlə ki, bunu İlqar Məmmədov edən həbsdir. Siz bundan qətiyyən düzgün deyil. Bugün Azərbaycanda yeni liderlərə baxış lazımdır. Yəni, gələcəyə doğru baxışı olan yeni liderlər lazımdır. Deyirsiniz ki, monopoliyada deyil.
Siz 2 gün ərzində mənə qarşı olan həqarəti görün. Onda siz deyərsiniz, monopoliyada da yoxsa monopoliyada deyil. Siz Realın idarə heyətinin üzvlərinə qarşı aparılan kampaniyalara baxın. Onda siz bilərsiniz ki, bugün müxalifət necə deyirlər, monopoliyada da yoxsa monopoliyada deyil. Siz bunları görmürsünüz, çünki hədəfdə siz deyilsiniz, hədəfi yaradan sizsiniz. Amma mən isə bugün hədəfdəyəm. Mən bugün bir dəqiqə Facebookdan çıxıb ikinci dəfə girəndə 43 dənə mənə Facebookda bildiriş var idi ki, baxdım gördüm 43 yerdən mənə təhqir eləyiblər. Bugün cəhbətçilər mənə qarşı propaganda aparırlar ki, mən separatçıyam, mən MTN agentiyəm. MTN məni Xarici İşlər Nazirliyində işə qəbul olunmağıma etiraz eləyib. Bununla bağlı məktub var Xarici İşlər Nazirliyində. Amma bugün sizin tərəfdaşlarınız məni agent çıxardı. Nəyə görə bunu edirlər? Çünki siz hər zaman şəxsiyyətə pərəstiş edirsiniz. Siz düşünürsünüz ki, bir insanın fikirlərini, bir insanın fikirlərini dəyərdən salmaq üçün onun şəxsiyyətini dəyərdən salmaq lazımdır. Ona görə sizin bütün zərbələriniz, sizin bütün həmlələriniz mənim şəxsiyyətimə qarşıdır. Çünki sizdə belə bir fikir formalaşıb ki, bir insanın şəxsiyyətini ləkələsən, onun fikirlərini də ləkələyə bilərsiniz. Siz səhv yoldasınız. Yəni, xalq cəhbəsi olaraq mən sizi tək nəzərdə tutmuram. Çünki mən bugün sizi xalq cəhbəsinin üzvü kimi görmürəm. Mən sizi bugün jurnalist kimi görürəm. Amma xalq cəhbəsi bugün səhv yoldadır. Səhv fikirləşir bunu. Nə qədər mənim şəxsiyyətimi siz ləkələməyə çalışsanız da, mənim ideyalarımı ləkələyə bilmirsiniz. Əgər doğrudan bu qədər özünüzü ağıllı sayırsınızsa, bu qədər cəsarətlisinizsə, onda çıxın ideyalarımı mənim tənqid edin. Mən Əli Kərimlimi tənqid etmişəm. Onu təhqir etməmişəm, onu söyməmişəm, şəxsiyyətini alçaltmamışam. Tənqid etmişəm Əli Kərimlini. Siz bu tənqidə qarşı əks argument qoyun. Bu olsun real mübarizə, bu olsun pluralizm. Amma siz nə edirsiniz? Siz məni təhqir edirsiniz. Və monopoliya bundan yaranır. Bircə dəqiqə, bircə. Hə, yəni aydındır. Yəni qayıdaq o məsələyə. Siz dediniz ki, mən İlqar Məmmədov həbsə düşdüyünə görə onu... Yox, mən deyirəm sadəcə olaraq, mən də siz deyirəm. Yəni, bu adam dəyərlər var və bu dəyərləri hamı bilir. Yəni, bu günlərim Azərbaycan hökumətinə qarşı mübarizə aparmayan, imitasiya edəndə bilir ki, dəyərlər var, liberal dəyərlər var, demokratik dəyərlər var. Amma kimlərsə bu dəyərləri müdafiə edir, kimlərsə müdafiə edir. Mən deyirəm ki, İlqar Məmmədov sabit olaraq bu dəyərləri müdafiə elədiyinə görə, həbsdə olmasına baxmayaraq, bu yolu getdiyinə görə İlqar Məmmədov İlqar Məmmədov oldu. Yəni, mən onu deyirdim. Mən onu deyirdim. Və keçirəm. Yəni, burada həbs olmasaydı da, həbs olmasaydı da, İlqar Məmmədov düzdür. Bu qədər qısa müddətdə populyar olmazdı. Amma müəyyən dövrdən sonra onu deyə bilməliyiz. Həbs olunsaydı nə tər olardı? Yəni, bəlkə siz deyə bilərsiniz, mən deyə bilmərəm. Həbs olsaydı və olmasaydı nə tər olardı? Yəni, mənim bu vardı bir proqnozum yoxdur. Keçirəm. Növbəti suala, Nahid bəy, siz həm də belə deyək də, özünüz də cəmiyyətə mübarizə üsulları, mübarizə metodları təqdim edirsiniz. Yəni, sizin bir kütləvi itaətsizliklə bağlı bir belə deyək də, bir planınız oldu, təklifiniz oldu. Səhv etməmişə, divarlara qum saatı şəkili çəkməklə bağlı. Bu, yəni, davam edirmi və nəsə bir effekti oldu mu bunun? Bu birinci olaraq, bunu mən Facebookda tək başına olaraq bunun təqdimatına başladım. Facebookda mənim dostlarımın 70% cəhbətçilərdir. Bu təklif Facebookda necə deyirlər, bloklandı məndə. Amma yenə də mən bunu günahı onlarda görmürəm, qətiyyən. Bu təklif ilk dəfə olaraq çıxdı YouTube-lara. YouTube-larda mən insanlardan reaksiyalara baxdım ki, insanlar buna necə reaksiya verirlər. Və bugün həmin o şeylər hamısı, həmin o necə deyirlər, videolar hamısı YouTube-da da buna özünüz də görə bilərsiniz, oradakı rəyləri də görə bilərsiniz. Və həmin o rəylərdən sonra insanların oyan hərəkatında, həmin o kütləvi təhsizlik aksiyalarına qoşulma sürəti artmağa başladı. Və biz baxmayaraq ki, elan etməmişik, heç bir elan olunmayıb. Sadəcə olaraq bunun təbliğatı gedir. Təbliğat normal qaydada gedirmi? Xeyr, normal qaydada getmir. Niyə normal qaydada getmir təbliğat? Çünki bunun üçün müəyyən qədər maliyyə resursları lazımdır ki, bu Facebooka müəyyən qədər pul yatıraq ki, bunu topluma çıxarda bilək. Bunu yəni siyasətdə qarışan insanlara yox, siyasətdə qarışmayan çoxluğa çıxarda bilək. Bunun üçün də biz elə çalışırıq ki, görək, biz siyasətdə qarışan toplumla bunu siyasətdə qarışmayan topluma ötürə bilərikmi? Və
Və bunun bu dəqiqə müzakirəsi gedir və bunun təbliğat işləri gedir hal-hazırda. Və biz hələ birinci mərhələdəyik ki, bütün insanlar bilməlidirlər ki, mən bu aksi, mən bu divara şəkil çəkməklə bunun axırı hara gəlib çıxır. Bunun üçün də, yəni bu insanlarda siyasi şuurun inkişafı bu bir gündə baş verən bir şey deyil. Təsəvvür edin insanlar 30 il ərzində mitinglərin yeganə çıxış yolu olduğunu düşünüblər. Yəni 30 il bir şeyi fikirləşən bir insana sən birdən-birə onun fikrini dəyişmək bu qədər də asan bir şey deyil. Bu zaman tələb eləyir. Amma mən inanıram ki, kütləvi itaatsizlik aksiyaları bu gün Azərbaycanda hazırki rejimin əsas dayaqlarını sarsıdan və problemin kökünü həll edən, yəni siyasətə qarışmayan xalqın siyasətə qarışması üçün ən əsas vasitədir. Bundan əlavə bilmirəm xəbəriniz var yoxsa yoxdur. Mən insanlarda siyasi şuurun inkişafı ilə bağlı təlimlər keçirəm. İki Facebook səhifəsində. Bir Azad Sözdədir, digəri Toplum TV-dədir. O daha doğrusu Objektiv TV-dədir. Bu da bunun bir bu planın bir davamıdır. Bu planın bir hissəsidir ki, insanlar siyasi şuuru inkişaf etdikcə, siyasi prosesləri anladıqca həmin o xalq onun o prosesin içində öz rolunu görəcək və özünə olan inamı artacaq. İnam artan yerdə birdən-birə ona yol təklif edirsiniz ki, bax yol budur. Kütləvi itaatsizlik aksiyaları onda əlbəttə bu proses sürətlə davam edəcək. Amma indi baxmayaraq ki, biz bunu elan etməmişik, hələ belə bir tapşırıq verilməyib heç kimə. İnsanlar özü Sumqayıtda, Bakıda şəkillər çəkərək, mən bu şəkilləri də paylaşıram, yəqin siz də görürsünüz. Şəkillər çəkərək bizə göndərirlər. Eşidirsiniz də mən, Nahid bəy? Alo. Bax, siz hər zaman çıxışlarınızda da vurğulursunuz, hər zaman bildirirsiniz ki, ən əsas məsələ, yəni insanların birinci belə deyək, amil odur ki, insanları qorumaq lazımdır. Və hətta mitinglərin tənqid elədiyiniz tərəfi də budur ki, yəni insanlar mitingə gələndə artıq hədəfə çevrilirlər. Yəni artıq bu mitingə gəldisə, bu artıq polisin elə bir ki, nəzarətinə düşür, bu sabahların bunu çağırırlar bölməyə, belə problemlər yaranır. Bax, bu divara... Yəni, onu bu, mən... Sualını, xayiş edirəm, sualını axıra qədər verim, cazə verin. Yəni, sualımı bitirim. Və bu divara yazı yazmağın özü, tamam. Məncə, axı, bunun özü də təhlükəlidir. Yəni, siz bilmədən, eləmədən, bəlkə bu dəqiqə elə bir insan var ki, bu dəqiqə polis bölməsindədir. O divara gedib yazı yazdığına görə onu tutublar, aparıblar, döyüblər, cibinə nəşə qoyublar, deyiblər, səsini çıxartma. O da heç kimə demir. Bu dəqiqə bəlkə də eləncə bir insan var. Yəni, sizin təklif elədiyiniz bu yolun özü də əslində real bir insanlara real təhlükə yarada bilər. Yəni, əgər bu çıxışla bağlı bir müxalifət lideri çıxıb eləncə bir təklif eləsəydi, mən açıqdım, bax, siz müxalifət lideri olsaydınız, yəni böyük bir auditoriya çıxışınız olsaydı, eləncə bir təklif eləsəydiniz, mən sizə deyərdim ki, bu provokasiyadır. Yəni, mən açıq deyirmişim. Yəni ki, burada axı, belə deyək ki, siz tanımadığınız, bilmədiniz, hər hansı insan problemlə də üzləşə bilər. Yəni, bunu siz bu yolu nə dərəcə doğru hesab edirsiniz? Tamam, bəy. Bəy, siyasət riyaziyyat deyil. Yəni, 2 üstə gəl, 2, 4 eləyir. Siyasətdə belə bir şey yoxdur. Siyasət onun kökündə duran ehtimallardır. Yəni, gəlin sualı mən sizə verim. Mitingə gələn insanın hədəfə çevrilmə ehtimalı nə qədərdir? Gecə kameraların olmadığı bir yerdə saat 2-də gedib bu simvolu çəkən insanın hədəfə çevrilmə ehtimalı nə qədərdir? Biz diktaturaya qarşı mübarizə aparırıq. Burada risk faktoru hər zaman var. Sual riskin olub-olmamasında deyil, sual riskin dərəcəsindədir. Hansında risk faktoru daha yüksəkdir? Bunu araşdırmaq lazımdır. Əgər siz etiraf edəcəksiniz ki, risk faktorları eynidir hər ikisində, onda mən sizi qərəzli hesab edərəm. Amma yox, əgər bu kameralar qarşısında insanlar 1000 dənə yoxlamalardan keçərək mitingə gəlirlər və əgər hökumət görsə ki, bu insanlar doğrudan getdikcə artır və mənim üçün bugün Azərbaycanda real olaraq təhlükə yaranır, onda o mitinglərin heç birinə icazə verməz. Yəni, İlham Əliyev diktatordur. O mitingə niyə icazə versin ki? Əgər icazə verirsə, demək bundan maksimum yararlanmağa çalışır. Maksimum yararlanmaq da nədir? Bugün, məsəl üçün, cəhbənin qızıl insanları hamısı həbsxanadadır. Bu insanlar çöldə olsaydılar, Azərbaycana daha çox xeyir verərdilər, nəinki həbsdə olmaqla. Bu insanlar bizim resurslarımızdır və bu insanlar Azərbaycanın sərvətidir. Bu insanlardan düzgün istifadə eləmək lazımdır ki, daha çox toplum siyasi mübarizəyə qatılsın. Bu insanlar cəhbənin üzvləri toplumla, yəni siyasətə qarışmayan kütlə ilə toplumdan siyasi partiyalar arasında körpü rolunu oynayır.
Biz bu insanları elə qorumalıyıq ki, bu insanlara elə təlimatlar verməliyik ki, bu insanlar cəmiyyəti siyasi proseslərə qata bilsinlər. Bugün sıravi cəhbəçilər, əgər Xalq Cəhbəsi Partiyası kütləvi təhsillik aksiyalarına qoşulsaydı, əgər buna razılıq versəydi, rəhbərlik əgər öz egosunu məsəl üçün üstün tutmasaydı, bugün Azərbaycanda 2 il ərzində İlham Əliyev tarixə qovuşacaqdı. İnsanlarda o qədər maraq yaranardı ki, bu simvollar nədir? Bütün cəhbəçilər, bütün Azərbaycan o simvollara bürüyə bilər. Bugün Bakının mərkəzində çıxıb İlham Əliyevə istefa qışqıra bilən cəsarətli sıravi cəhbəçi bütün Azərbaycanı o simvollarla bürüyə bilər. Və onda insanlarda siyasi şuur imkan. Siz deyirsiniz ki, əgər onlar sizin dediklərinizi eləsəydilər, artıq bu günləri Azərbaycanda hakimiyyət deyən birinci divarları həmin, belə deyək də, qum saatları ilə yazsaydılar, hakimiyyət dəyişəcəkdi. Yəni, belə başa düşdüm mən. Və yenə də qeyd edirəm, ehtimal məsələsidir. Yəni, siyasət ehtimal nəzəriyyəsi üzərində qurulub. Ehtimal daha çox. Yəni, mitinglərlə müqayisədə ehtimal daha çox. Necə baş verəcəkdir, Nahid bəy? Yəni ki, bax, zəhmət olmasa deyil də. Yəni ki, siz deyən kimi, Cəbhə də sizə qoşuldu, Müsavat Dəryalı, hamısı təşkilatlandılar, başladılar divarlara qum saatı yazmağa. Bütün Azərbaycan, hətta vətəndaşlar da və bu prosesin sonluğu bəs hansı formada olacaqdı? Bugün inanıram ki, siz də qəbul edərsiniz ki, Azərbaycanda 95%-dən çox insan hakimiyyətdən narazıdır. Bu narazı qalan insanlar siyasətə iki səbəbə görə qoşulmurlar. Birinci, siyasi partiya rəhbərliyi siyasi mübarizəni şəxsiləşdirib, yəni dəyərlər uğrunda mübarizə getmir, mübarizə şəxslər uğrunda gedir. İlham Əliyevə qarşı sağlam olun. İlham Əliyevə qarşı Əli Kərimli məsələsidir. Birinci bu səbəbdir. Yəni ki, bunu da biraz izah edeyim mən. Bugün cəmiyyətin, toplumun siyasi proseslərə qatılması üçün həmin toplumun içində olan savadlı insanların siyasi proseslərə qatılması vacibdir. Yəni, rayonlarda olan savadlı insanlar, toplum həmin o insanlara daha çox inanır, nəinki mənə, nəinki Əli Kərimliyə. Məsəl üçün, deyək ki, belə deyək, Zaqatalanın hər hansı bir kəndində yaşayan insanlar, həmin kənddə olan savadlı bir insana daha çox güvənirlər. Nəinki tanımadığı Əli Kərimliyə və ya mənə və ya İsa Qəmbərə, fərqi yoxdur, və ya İlqar Məmmədova. Biz birinci həmin o ağıllı insanı inandırmalıyıq. Həmin o ağıllı insanı siyasi proseslərə cəlb eləməliyik və bu dəyərlər toplusuna qoşulmalıdır. O insanlar qoşulmur. Bugün mənim tanıdığım Azərbaycanda xarici təhsil almış, kifayət qədər ağıllı və bu rejimdən narazı olan qüvvələr var, insanlar var. Mənlə o insanlar arasında şəxsi münasibətim var. O insanların siyasi proseslərə qatılmamasının səbəbi budur. Bu, əgər bu insanlar siyasi proseslərə qatılacaqlarsa, deyəlim ki, tutaram ki, gəlib Əli Kərimli Xalq Cəbhəsinə qoşulurlar. Məsəl üçün, xalqın partiyasıdır, xalqın bir üzvü kimi gəlib Xalq Cəbhəsi partiyasına qoşulurlar. Bu insanlar ideya insanıdır. Yəni, bu insanlar ideya ilə gəlirlər və gəlib deyirlər ki, Əli bəy, necə ki, mənim başıma gəldi bu, Əli bəy, siz bunu doğru eləmirsiniz, bu düzgün deyil, bunu bu cür eləsək daha yaxşı olar. Yəni, argumentlər mübadiləsidir. Bəlkə həmin adam yanlışdır. Bəlkə həmin adam səhvdir. Onu demək olmaz. Nə deyirsə həmin adam düzdür, belə bir şey də yoxdur. Mən nə deyirəmsə düz deyirəm, belə bir qanun da yoxdur. Bəlkə mən də nəyisə səhv bilirəm. Bəlkə Əli Kərimli nəyisə məndən təcrübəsinə görə daha çox bilir. Bunu necə ortalığa çıxartmaq lazımdır? Müqayisələrlə, bunu debatlarla, müzakirələrlə ortalığa çıxartmaq lazımdır ki, mən də bu xalqın oğluyam, Əli Kərimli də bu xalqın oğludur. Mən də Azərbaycanın xilas olmasını istəyirəm, Əli Kərimli də Azərbaycanın xilas olmasını istəyir. Biz niyə bunu müzakirələrə başlamayaq? Bəlkə həqiqətən də mənim dediyim çıxış yolu həqiqətən də əsl ağla batan çıxış yoldur. Və ya bəlkə necə deyirlər, mitinglər doğrudan da real çıxış yoludur. Mən nəyisə başa düşmürəm. Və əgər Əli Kərimli məni inandırandan sonra millət qabağında, mən onda əgər Əli Kərimliyə qoşulmuramsa, demək onda mən agentəm. Əgər Əli Kərimli məni inandırsa, demək mənim məqsədim onda Əli Kərimlini gözdən salmaq olur. Onda bunu bütün dünyaya sübut eləmək, bütün Azərbaycana sübut eləmək nə var ki? Bu baş vermədiyi üçün həmin insanlar gəlirlər, qoşulurlar, tutalım ki, misal götürüb göstərək. Gəlib qoşulurlar cəbhəyə, deyirlər ki, bax, bunu siz düz eləmirsiniz. Cəbhədən qayıdıb deyirlər ki, bilirsən nə var, əgər bəyənmirsənsə, ged onda özün üçün bir partiya yarat, monopoliya deyil ki. Ged özün üçün bir partiya yarat, yenidən sən də başda mübarizəyə. Kimsənə nə deyir ki? Eyni məntiqi İlham Əliyevdən Əli Kərimliyin arasındakı münaqişəyə tətbiq etmək olar. Əli Kərimli İlham Əliyevin idarə etmə sistemini bəyənmir. İlham Əliyev də qayıdıb Əli Kərimliyə deyə bilər ki, bilirsən nə var, bəyənmirsənsə mənim idarə etmə sistemimi, ged özün üçün bir hökumət qur,
Orada sən rəhbərlik elə həmin hökumətə. Nə bu hakimiyyət İlham Əliyevindir, nə də Azərbaycan Xalq Cəbhəsi Partiyası Əli Kərimlinindir. Bunların hər ikisi bu xalqa məxsusdur. Bu xalqın, necə deyirlər, sərvətidir. Bu xalqın institutlarıdır. Amma hər ikisi bu institutlardan öz şəxsi çıxarları üçün istifadə edirlər. Demək gəlir həmin bu mübarizə metodundan. Birinci biz o insanları başa düşməliyik ki, sıravi insanlar niyə siyasətdə qoşulmurlar? Birinci, partiyalara inam yoxdur. Yəni, siyasi liderə inam yoxdur. Bugün Əli Kərimlinin təşkil etdiyi mitingə ona görə insanlar gəlir ki, alternativ görmürlər. Ona görə yox ki, onlar Əli Kərimlinin dəstəkləyirlər və ya Xalq Cəbhəsini dəstəkləyirlər, yox. Ona görə ki, onlar alternativ görmürlər. Onlar artıq bugün bütün ümidləri üzülən insanlardırlar. O insanların böyük əksəriyyətindən söhbət gedir. Və fikirləşirlər ki, mitingdir, gedin, bəlkə nəsə düzəldi. Birinci fikirləşməliyik ki, sıravi insanlar niyə siyasətə qoşulmur, niyə siyasi proseslərə qoşulmur? Bir, qarşı tərəfə inam yoxdur, bu bir. İkinci, Məmməd Həsənə inanmır, qonşusuna inanmır. O fikirləşir ki, mən mitingə getsəm, onda mənim qonşum gəlməyəcək, mən meydanda tək qalaram, mən meydanda tək qalandan sonra polis gəlib məni aparacaq və mənim ailəm kimsəsiz qalacaq. Bunu aradan qaldırmaq üçün insanlarda ki, sən tək deyilsən, hər kəs bax səninlədir, bunu biz insanlara aşılamaq üçün ən minimal risk tələb edən aksiyadan başlamalıyıq. Yəni, o aksiyanın özündə də risk var, bunu biz danmırıq. Amma müqayisədə ən minimal risk tələb edən aksiyadır ki, bir insan yaşadığı ərazidə getsin divara qum saatını yazsın, çəksin. Digər insanlar görəndə ki, bəli, demək, mən tək deyiləmmişəm. Bax, mənim kimi bu rejimin dəyişmək istəyən insanlar var. Liberal dəyərlərə sahib çıxmaq istəyən insanlar var. Əli Kərimliyə dəstək verən insanlar yox. Liberal dəyərlərə sahib çıxmaq istəyən insanlar var. Demək, mən tək deyiləm, mən də bu qrupun içindəyəm. Bu getdikcə çoxala-çoxala insanlarda bir-birinə qarşı güvən yaranır. Və sabah bu divarlar bütün respublika bu simvollara bürünəndən sonra artıq ölkədə mübarizə abu havası yaranır. Bütün ölkə ərazisində mübarizə abu havası yaranır və insanlar bir-birinə güvənərək daha növbəti bir addım atmağa çalışırlar. Sizə adi bir misal deyim. Görün, adi bir hərəkət insan necə güvəni necə formalaşdırır. Müsavat Partiyasının bu yaxınlarda bir necə deyirlər, piketi oldu. Yəni yürüşü oldu. Yəqin hatırlayırsınız onu. O yürüşdə Müsavat Partiyasından kimsə polis qarşı gəlmədi deyə, polis birinci şeydə, etapda müdaxilə etmədi. Müsavat Partiyasından kimsə əlində mikrofonu götürdü, səs gücləndiricini götürdü, yoxsa bəkdən danışdı, dəqiq yadında deyil. Dedi ki, polis artıq bizdən qorxur, geri çəkilir və davam edir, mübarizəni davam edir. Görün, bir nüans insanda nə qədər inam yaratdı. Və biz bu inamı bütün respublika boyu yarada bilərik. Həmin insanlar görəndə ki, mən tək deyiləm, artıq hər kəs bunu istəyir, mən bunu görürəm artıq, bunu hiss etmirəm, bütün divarlar bunu deyir. Onda o insanlar razı olar ki, ikinci daha riskli addıma geçsinlər. O addımlar ola bilər, bank kreditlərindən kütləvi. Yəni biz hakimiyyəti necə sustura bilərik? Əgər bir şey kütləvi olaraq baş versə, əgər toplum kütləvi olaraq banklarda kreditlərin ödənməsindən imtina etsə, kütləvi olaraq, o nə zaman bunu edəcək? O zaman bunu edəcək ki, o bilsin ki, mən bunu edəndə bütün hamı edəcək bunu. O bunu nə zaman biləcək? Həmin o işarələrdən biləcək ki, artıq biz başlamışıq. Və ya kommunal xidmətlərin ödənməsindən imtina etmək. Bunu nə zaman edəcək? O zaman edəcək ki, biləndə ki, mən əgər bunu ödəməkdən imtina eləsəm, hər hansı bir məmur nümayəndəsi gəlib, idarənin nümayəndəsi gəlib məni cəzalandıra bilməz, çünki artıq toplum buna qoşulub. Və getdikcə risklər arta-arta, risklər arta-arta, yenə də gəlib mitingə çıxır bu. Amma bu dəfə ümumxalq mitinginə. Mitinglər ona görə düzgün deyil, ona görə yox ki, mitinglər köhnəlib, nə bilim, mitinglər moddan düşüb, yox. Bugün əhali mitingə hazır deyil. Biz toplumu tam olaraq mitingə hazırlayandan sonra İlkin mərhələdə, birinci etapda bütün respublika səviyyəsində mitinglər təşkil olunacaq. Bax, biz insanlarla, əhali ilə bu pillələri qalxa-qalxa, onda insanlar bizdən qabaq mitingə çıxmaq istəyəcəklər. Onda hakimiyyət, bütün hakimiyyətin mexanizmi çökəcək. Nahid bəy, yəni bunu edə bilərsiniz də, yəni bunu eləmək üçün sizin mütləq yanınızda AXCP müsavat olmalıdır. Yəni özünüz də edə bilərsiniz də bunu, yəni ki, çıxışınız da var. Mən yenə qeyd edirəm. Bəyənə gedirəm. Toplumun siyasi proseslərə qatılması üçün insanlarda liberal dəyərlərə hörmət yaranmalıdır. Bugün müxalifət
Bu değerleri tapdalayır. Budur problem. Yani insanların inanmamasının problemlerinden biri de budur. Bunu biz halletmeliyiz. Biz bunu halledebilmezsek insanlar onsuz da ben de desem, ben de çıksam desem ki mesela için hemen o aksiyalara ne kadar da ben necə deyirler, insanlardan xahiş edersem, bunlara inandırsam insanlar eğer niye bunu çeksinler? Bunu eğer kabul edemezseler, bunun onlara bir hayır olmasa ki, ben bunu çekmeyle nedir bu liberal değerler? Yani liberal değerler benim evladımın problemini nece halledecek? İnsan bunu özüne aşılamasa, o hiç vaxt buna gitmeyecek. Ve bunu aşılamak için de biz muhalefet olarak birinci değişmeliyiz. Biz muhalefet olarak şahsiyetten değerlere sökenmeliyiz. Aydın da nahet yani muhalefet değişmir. Yani ki siz de belə deyək də siyaset okumuşsunuz, yani yeterin de savadınız da var, siyaset belə deyək də təcrübəniz de var. Yani öz yolunuzu gedin de. Yani ki niye belə şeylere vaxt sərf edib vaxtınızı itirirsiniz? Yani ki görürsünüz ki, yani ki başladınız, muhalefete dediniz, muhalefet sizi belə deyək də qəbul eləmədi. Və sizi qəbul eləmədi, siz de davam edin öz yolunuza və sonra lap birinci sualımda kimi. Göstər nümayəni götürün qoyun ortaya deyin ki, bəs budur da. Yəni, mən əvvəldən elə bunu deyirdim. Yəni, siz elə daha çox iş görərsiniz, daha böyük, daha effekt əldə edərsiniz. Nəinki vaxtınızı beləncə çəkişmələrə sərf eləməklə. Yəni, məncə. Birinci bunu bu suala cevap verir ki, müxalifət kimdir? Eğer müxalifət Əli Kərimlidirsə, benim için müxalifət Əli Kərimli değil. Benim için müxalifət cəbhənin, müsavatın, diğer partiyaların sıravi üzvləridir. Budur benim için müxalifət. Ve biz bu insanlar xalqa daha yaxındır. Nəinki biz siyasi liderler. Yani bu insanlar, bugün siz deyirsiniz ki, müxalifət değişmir. Müxalifət değişir. Değişecek de. Eğer Ali Kerimli değişmese, Ali Kerimli marginal bir gruba çevrilecek. Ali Kerimli bunu istese de etmez, istemese de. Beni Ali Kerimli taraftarları gece gündüz söyseler de, söymeseler de, insanların mentiği var, insanların ağlı işleyir. Bana her ansı adı koyursuz koyun. Bu benim için hiçbir farkı yoktur. Bana ciddi de təsir etmir bu. Mentiqli insanlar fikirləşirlər ki, birinci oyanış cəhbədən olacaq. Ve size bir şey de qeyd edeyim. Artık oyanış var. Mənə cəhbəçilər yazırlar. Birinci oyanış cəbhənin içinde olan, başı fikirləşen, ağlı olan insanlar, birinci onlar başlayarlar ki, bu adam düz deyir de, biz İlham Əliyevi deviririk, İlham Əliyev de bugün mesela üçün cəbhəçi ilə, cəbhədə olan bəzi adamlarla, yapın trollar arasında heç bir fərqi yoxdur. Eyni değerlere sahiptirler. Bu insanlar da İlham Əliyevi destekliyorlar. Bu insanlar Ali Kerimini destekliyor. Bu insanlara tənqid edildiğinde bu insanlar sana şer böhtan atırlar. Niye? Çünkü elinde narkotik yoxdur. Hele hakimiyette değil. İlham Əliyevi tənqid edildiğinde ise cibine narkotik atır. Niye? Çünkü narkotiki var. Yani problem bu insanlar eyni değerleri daşıyorlar. Ve onların içinde de ağlı olan insanlar var. Düşünceli olan insanlar var. Ve halkı, milleti her şeyden çok isteyen insanlar var. Birinci, həmin o insanlar ayrılırlar. Həmin o insanlar bugün cəhbə ayrılacak ki, benim sıralarımdan qopmalar var. Bu 100% baş verəcək. Benim sıralarımdan qopmalar var ve bu qopmalar getdikcə artık cəhbəni ciddi sual altında koyacak. Bugün eğer benim dediklerim boş bir şey olsa, mənasız bir şey olsa, bugün mənə qarşı bu kadar kampanya aparılmaz. Bugün mənə qarşı bu kadar qarayaxma kampaniyası aparılmaz. Demek siz özünüz de bilirsiniz ki, cəhbə özü de bilir ki, bünövrədə səhv var, problem var. Və bu problemi necə qorumaq lazımdır? Bunu neytrallaşdırmaqla. Bu da mümkün olmayacaq. Yəni insanlar bugün siyasi proseslərə toplum qoşulması üçün islahatlar getməlidir. Şəxsiyyət dəyərlərlə əvəz olmalıdır. Təsəvvür edin ki, Əli Kərimli İlham Əliyevi tənqid edir ki, hakimiyyətdən getmir. Bugün Əli Kərimli xalq cəbhəsi Elçi Bey'den sonra Əli Kərimlidən başqa lider çıxarda bilməyib ortalığa. Niyə? Çünki Əli Kərimli bunun üçün şərait yaratmayıb. Şəraiti necə yaratmalıdır? Yaxşı, sən güclü lidersən, güclü siyasətçisən. Sən biraz kənara qal, başqasına imkan ver. Lideri şərait və zaman yaradır. Sən o şəraiti və zamanı başqası üçün yarat ki, başqasına şərait yarat ki, onda yeni liderlər çıxsın ortalığa. Bugün bəyən pis olardı ki, Azərbaycan xalqının Əli Kərimli kimi 50 dənə, 100 dənə siyasi lideri olsun. Pis olardı ki bəyən bu. Nəyə görə bugün bütün siyasi mübarizə, xalq cəbhəsinin bütün mübarizəsi Əli Kərimlinin üzərində cəm olunmalıdır. Sabah Allah eləməsin, Əli Kərimliyə qarşı sui-qəsd olsun. Nə olacaq ondan sonra? Ondan sonra yeni bir lider 25 ildən sonra gözləməliyik ki, yeni bir lider ortaya çıxsın. Bugün heç bir cəbhənin üzvünün şəxsi məntiqi özünün düşüncə heç bir demək düzgün deyil. Bir çox cəbhənin rəhbərliyində olan insanların özünün fərdi düşüncə qabiliyyəti yoxdur. Bu insanlar gözləyirlər ki, Əli Kərimli bir status yazsın, dərhal götürsünlər o statusları paylaşsınlar. Bu nə deməkdir? Bu o deməkdir ki, sənin
müstəqil düşüncə qabiliyyətin yoxdur. Sən gözləyirsən ki, biri bir status yazsın, sən götürüb onu paylaşasan. Və həmin o insanlar, bu gün onlara alternativ olan cəbhənin içində də ağıllı insanlar var, vətənini, xalqını sevən insanlar var, onların düşüncə tərzi olan, müstəqil düşüncə tərzi olan insanlar var. O insanlar birinci məcbur eləyəcəklər Əli Kərimini ki, ya sən dəyişməlisən, ya da ki, vəziyyət dəyişir, oyun qaydaları dəyişir, mübarizə qaydaları dəyişir. Əli Kərimli ya bu qaydalara uyacaq, yeni qaydalarla mübarizə aparacaq, ya da ki, siyasi mübarizədən uzaqlaşdırılacaq. Bax, dediniz ki, yəni imkan vermir. Axı, bax, ortada yenə də təkrar edirəm. İlqar Məmmədov nümunəsi var. Yəni, bu, əgər bir adam çıxıb, belə deyək də, prinsipial olacaqsa, hədəfini bəlli edib, bəlli hədəfin üzərinə gedəcək, bu adam onlar cəmiyyətdə liderə çevriləcək. Yəni, bu problem yoxdur. Mən sizin narahatlığınızı başa düşürüm. Mən bunu deyirəm, siz başqa suala cavab verin. Yəni, sualı başqa cəmdə yönəndiniz. Yəni ki, mən deyirəm ki, yəni, bütün adərlərdən gördüm ki, orta nümunə var. Yəni, orta nümunə var ki, yəni, İlqar Məmmədov nümunəsi var. 10 nəfər... Həmin o nümunənin... 10 nəfər adam İlqar Məmmədov kim olsa... Həmin o nümunənin idarə qüvvəti. Həmin vəziyyət olacaq. Yəni, Azərbaycanda həminçi, belə deyirəm, O nümunənin idarə heyətinin və üzr istəyirəm. Həmin o nümunənin idarə heyətinin üzvlərini gecə gündüz söyənlər sizlər deyilsiniz deyə. Natiq Cəfərlini bilir ha və Natiq Cəfərli. Yox söhbət sizdən getmir. Bə. Sizdə söhbət sizdən getmir. Söhbət Cəfərin üzvlərindən getmir. Mən də razıyam. Söyürlər, nə edirlər bu öz yerdə. Mən sadəcə deyirəm ki, yəni nümunə var Azərbaycanda ortada bir nümunə var ki, bir nümunə bə, nümunə əgər. Bə. Bugün İlqar Məmmədov həbsdə olmasaydı, siz sadəcə cəhbətçilər İlqar Məmmədovu, söhbət bütün cəhbətçilərdən getmir, amma mən bunu altına cızaraq qeyd edirəm. İlqar Məmməd, daha doğrusu realı tənqid edən, tənqid də yox, təhqir edən, realçıları, məsəl üçün onları ən aşağı sözlərlə təhqir edən insanlar İlqar Məmmədovuna görə təhqir etmirlər ki, sadəcə utanırlar. İlqar Məmmədov həbsdədir. Onlar ona görə yox ki, məsəl üçün İlqar Məmmədovu lider kimi qəbul edirlər. Yox, qətiyyən. İlqar Məmmədov sabah həbsdən çıxandan sonra İlqar Məmmədov dilində də söyləyir, uzunluğu da söyləyir. Məncə bu, belə deyək də, qərəzli fikirdir. Yəni, siz bir mülahizə yürüdürsünüz ki, yəni, bir partiyanın o minlərlə üzvü var və deyirsiniz ki, o həbsdə olduğuna görə onu təhqir etmirlər. O həbsdən çıxandan sonra onu... Yəni, bunu axı heç kim deyə bilməz və bu sözü demək nə dərəcədə obyektivdir ki, deyirsiniz ki, sırf, yəni, sırf o həbsdə oldu. Yəni, İlqar Məmmədov, yəni, mən bir məqamı deyim. İlqar Məmmədovu niyə tənqid etmirlər, niyə təhqir etmirlər? Çünki İlqar Məmmədov da deyir ki, İlqar Məmmədov da Əli Kərimi deyəni deyir. İlqar Məmmədov da deyir ki, mitinqlər vacibdir. İlqar Məmmədov da 2013-cü ildə bildirmişdi ki, real qoşulsu Milli Şura. Yəni ki, prinsipial məsələlərdə bunların mövqeyi bir-birlərinə oxşardı. Yəni, mən İlqar Məmmədovun bloqunu oxudum. İlqar Məmmədov həbsdən təzə düşəndə haradasa 6 ay təzə həbsdə. Yazıb ki, mən oturmuşdum həbsxanada, öz otağımda birdən qolma sürdüm. Yəni, ona görə... Baxdım, gördüm ki, yuxarıda dustağın ağzında, mən sözümü tamamlayayım, yəni xahiş edirəm. Dustağın ağzından qolma sürdüm. İlqar Məmmədov vəzi dedi ki, mən bu qədər əziyyət çəkirəm bu xalq üçün. Doğrudan mı bunlar mənə görə bir miting təşkil eləməyəcəklər? Və özü demişdi ki, yəni, heç olmasa real bir piket eləsin mənim həbsimə görə. Yəni, bu mövqeləri üst-üstə düşdüyünə görə bu günlərim cəhbətçilər İlqar Məmmədov tənqid eləmlər. Bu günlərim İlqar Məmmədov cəhbətçiləri həbsxanadan palım ki, bloklar yazsın, cəhbənin mövqeyini tənqid eləsin. Siz bəlkə, mən deyirəm, onlar Natiqə dediklər, Natiq Cəfərli kimi belə deyim, mövqe qoysun. Cəhbətçilər o həbsi olmasına baxmayaraq, onu da Natiq Cəfərli kimi tənqid edəcəklər İlqar Məmmədov, mənim fikrimə görə. Buyurun, fikrinizi bildirin sizə. Mən siz danışanda mən sizin fikrinizi kəsmək istəmirəm. Sadəcə bəzən səs qırılır. Mən elə düşünürəm ki, sizin sualınız bitir. Ona görə mən müdaxilə etməyə başlayıram. Yəni fikrim sizin məqsədim sizin fikrinizi kəsmək deyil. Siz özünüz də böyük bir etiraf elədiniz burada. Yəni ki, İlqar Məmmədov Əli Kərimli kimi düşünür deyə onu tənqid etmirlər. Bu gün demək real mübarizədə, müxalifət mübarizəsində Əli Kərimli bir eşalona çevrilib. Bir necə deyirlər, meyara çevrilib. Müxalifətçiliyi ölçən bir meyara çevrilib. Əgər kim Əli Kərimlinin etdiklərini bəyənmirsə, onda o təhqir olunmağa layiqdir. Və mən sizinkilər tənqid eləmirlər, ha, onu da mən deyirəm. Üzr istəyirəm, bəy. Sizinkilər
Siz daha tənqid edin. Çünki sizinkilər hələ tənqidlə, mən sizə eşitmirəm, qoy mən fikrimi bitirdim, üzr istəyirəm. Tənqidlə təhqir arasında fərq böyükdür. İnsanın şəxsiyyəti tənqid oluna bilməz. İnsanların fikri tənqid oluna bilər. Heç kimin də fikri tənqid olunmur bugün müxalifətdə. Mən adi Əli Kərimlinin fikrini tənqid etmişəm. Əli Kərimlinin şəxsiyyətini tənqid etməmişəm ki. Buna qarşı, mənə qarşı olanlara baxın. Bugün liberal dəyərlər uğrunda mübarizə aparırıq. Bu dəyərlərin kökündə duran nədir? Pluralizm. Tənqid. Budur da bunun kökündə duran. Bu dəyərlərin kökündə duran budur. Pluralizm tənqiddir. Biz əgər özümüz bunu tapdalayırıqsa, bunun pis olduğunu iddia edirsə, biz daha İlham Əliyevə qarşı niyə mübarizə aparırıq ki? Bugün mən Əli Kərimlini tənqid edirəm. Oyan hərəkatının digər idarə heyəti Rəsul Mursəlov status yazır ki, mən Nahid Cəfərovla razı deyiləm. Əli Kərimlini tənqid etmək, hər gün, hər dəfə onu tənqid etmək düzgün deyil. Bu onun mövqeyidir. Mən nə etməliyəm? Dalaşmalıyam Rəsul Mursəlovla ki, sən niyə bu cür fikirləşirsən? Bizim gətirmək istədiyimiz budur da, bəy. Biz liberal dəyərləri gətirmək istəyirik. Bu nə deməkdir ki, sən Əli Kərimli kimi düşünmürsənsə, sənə qarşı hücum olmalıdır, bu normaldır. Belə şey olar. Yəni biz bu liberal dəyərləri gətiririksə, bu dəyərlərin kökündə duran tənqiddir. Bu dəyərlərin kökündə duran pluralizmdir. Biz özümüz bunu öz həyatımıza tətbiq etməliyik, öz əməllərimizi tətbiq etməliyik. Bəli, mən demirəm. Mən siz mənim fikrimi niyə öz bildiyiniz kimi yozursunuz? Mən deyirəm ki, problem, yəni ki, bunun məsələnin mahiyyəti budur. Mən demirəm, bu doğrudur, bu düzdür, bu səhvdir. Mən deyirəm ki, bu günləri İlqar Məmmədov həbsdə ola-ola, belə deyək də, deyirsiniz, realın idarə heyətinin bəzilərinin sərgilədiyi mövqeyi sərgiləsə, belə deyək, münasibət sərgiləncə, cəhbətçilər onu da həmin formada tənqid edəcəklər. Daha bu, belə deyək də, doğrudur, yanlışdır, bu Əli Kərimli etalondur, etalon deyil, bunu Əli Kərimli yaradır, bunu cəmiyyət yaradır. Mən o mövzunu müzakirə eləmək istəmirəm. Mən sadəcə olaraq mahiyyəti dedim. Dedim ki, yəni mahiyyət budur. Buna görə İlqar Məmməd və mahiyyətin kökündə yanaşma durur. Yəni sizin mahiyyətinizin kökündə yanaşma durur. Siz mahiyyəti deyirsiniz. Mən də o yanaşmanı izah edirəm. Siz deyəndə kimi nəzərdə? Məni nəzərdə tutursunuz? Yəni mənim mahiyyətim. Yox, indi siz ki mahiyyəti dediniz ki mahiyyəti mən deyirəm. Mən də bu mahiyyətin dalında gizlənən konsepsiyanı izah edirəm. Yəni mahiyyət boş yerə çıxmır ki mahiyyətin necə deyirlər, çökəndiyi bir konsepsiya var. Siz mahiyyəti deyirsiniz ki, mahiyyət nədir? Qrupların mövqeyi budur. Qrupların dəyəri budur. Yəni, ona görə, məsələn də vəziyyət belədir. Yəni ki, partiyalar daxili, yəni ki, mən bunu demək istəyirəm. Ya bu vəziyyət yaxşıdır, bu vəziyyət pisdir. Yəni, o artıq başqa bir söhbətin mövzusudur ki, yəni, bununla da elə azı bu qədər biz oturub danışmalıyıq. Mən də sizə bununla bağlı sual verməliyəm, siz də mənə sual verməlisiniz. Yəni, məncə, bəs eləyər, Nahid bəy, əlavəniz yoxdursa. Son əlavəm budur ki, mən... Buyurun. Cəhbəçilərə səslənirəm buradan. Mənim heç bir cəhbəçi ilə şəxsi qərəzliyim yoxdur. Mənim Əli Kərimin özü ilə belə şəxsi qərəzliyim yoxdur. Və bugün Azərbaycan xalqının xilaskarı siz cəhbəçilərsiz. Bugün əgər mən nəsə deyirəmsə, nəsə tənqid edirəmsə, bu kimisə gözdən salmaq, kimisə təhqir etmək, mənim heç bir statusumda heç kimə qarşı təhqir yoxdur. Heç kimə qarşı böhtan yoxdur. Və bugün əgər biz pluralizm gətirmək istəyiriksə, biz demokratiya gətirmək istəyiriksə, biz bunu birinci, bunun dəyər olaraq özümüz dərk eləməliyik ki, onda başqasını inandırmaq çox asan da olacaq. Və mən sizə də təşəkkür edirəm bu şəraiti yaratdığınız üçün. Çox təəssüflər olsun, çox təəssüflər olsun ki, mən cəhbədən debat gözləyirəm. Çox təəssüflər olsun ki, cəhbədən çıxmadılar bu debata. Yəqin onların da səbəbləri var. Mən başa düşürəm bu səbəbi. Problem deyil. Amma ki, bu cür müzakirələr olmalıdır. Yəni, mən xalqın bir nümayəndəsi kimi Əli Kərimini debata çağırıram. Bu nə deməkdir ki, Əli Kərimli debata gəlmir? Əli Kərimli debata gəlmirsə, onda onun İlham Əliyevlə nə fərqi var? Bu, mən xalqın nümayəndəsi kimi çağırıram Əli Kərimini ki, gəlsin debata, qoy xalq görsün, nədir problemin kökündə? Oldu. Çox sağ olun bir daha. Qoşulmaq istəyir, mənlə sualı var. Nahid bəy, siz ayrılandan sonra mən görüm Səhid Nuri ilə söhbətim olacaq. Sağ olun Nahid bəy, təşəkkür edirəm.